Salam əziz şagirdlər və abituriyentlər, növbəti 22-ci sualımıza nəzər yetirək. Sualda şərtində bizdən soruşur ki, hansı cümlələrdə tərzi hərəkət zərfliyi zərflə ifadə olunmuyor? Deməli, ilk olaraq biz cümlələrdə tərzi hərəkət zərfliyini seçməliyik, ondan sonra zərflə ifadə olunmayanlarını biz seçməliyik. Baxaq, ilk olaraq bu 5 cümlədə tərzi hərəkət zərfliklərini biz işarə eləyək. 2 damcı göz, 2 damcı yaş gözlərindən süzülərək yerə düşdü. Deməli, süzülərək. Burada tərzi hərəkət zərfliyi süzülərəkdir. Atam qardaşımın dediklərinə səbirlə qulaq asırdı. Necə? Nə tərzlə qulaq asırdı? Səbirlə qulaq asırdı. Bu da səbirlə tərzi hərəkət zərfliyidir. Onlar səs salmadan hərəkət edirdilər. Necə? Nə cür? Nə tərzlə hərəkət edirdilər? Səs salmadan hərəkət edirdilər. Maşın sürətlə hərəkət edirdi. Necə, nə cür, nə tərzdə, sürətlə? Bu işləri cəld yerinə yetirməliyik. Necə, nə tərzdə, nə cür yerinə yetirməliyik? Cəld yerinə yetirməliyik. İndi baxaq. 2 damcı yaş gözlərindən süzülərək yerə düşdü. Nə tərzdə yerə düşdü? Gözlərindən süzülərək. Burada gözlərindən süzülərək feili bağlama tərkibdir. Araq, ərək. Bu araq, ərək şəkilçisidir. Feili bağlama şəkilçisidir. Deməli, burada zərf ifadə olunmayıb soruşur. Bəli, deməli, birinci cümləmizdə tərzi hərəkət zərfliyi zərf də yox, feili bağlamayan ifadə olur. İkiyə baxaq. Atam qardaşımın dediklərinə səbirlə qulaq asırdı. Səbir sözünün kökü, lalə, zərf düzəldən şəkilçi. Səbirlə, nə tərzdə. Burada zərf ifadə olunur. Onlar səs salmadan hərəkət edirdilər. Yenə, səs salmadan. Necə, nə cür, nə tərzdə, madam, mədən feili bağlama şəkilçisidir, bildiyimiz kimi. Və burada feili bağlama ifadə olunur. Deməli, üçdə yenə zərflə yox, feili bağlama ifadə olunur. Maşın sürətlə hərəkət edirdi. Yenə sürət sözünün kökü, lalə, zərf düzəldən şəkilçi olduğuna görə biz bunu götürə bilməliyik. Çünki zərf ifadə olunur, tərzi hərəkət zərfliyi. Beşə baxaq. Bu işləri cəld yerinə yetirməliyik. Cəld yenə tərzi hərəkət zərfidir, əsas nitq qisası olaraq və tərzi hərəkət zərfliyi kimi işlənilib. Deməli, burada da yenə tərzi hərəkət zərfliyi zərf ifadə olunub, 5-i də biz götürə bilməliyik. Cavab olacaq 1 və 3.